Salam, hər vaxtınız xeyir. Bugünkü mövzumuz bərabərsizlikdir. Çalışma 9-da başlayırıq, nömrə 9. Elə iki bərabərsizlik yazın ki, onların tam əllər çoxluğu verilmiş ədədlər çoxluğu olsun. Deməli, burada görürəm ki, birinci mənfi 3-dən müsbət 3-ə qədər olan ədədlərdir. Deməli, x böyük bərabərdir mənfi 3-dən, kiçik bərabərdir müsbət 3-dən. Və yaxud da sadə bərabərsizliklə yazası olsam, mənfi 4, kiçikdir 2, kiçikdir müsbət 4-dən. İkincini də yazaq, yenə x, mənfi 5-dən müsbət 5-ə qədər olan ədədlər çoxluğu olduğuna görə x böyük bərabərdir mənfi 5-dən, kiçik bərabərdir müsbət 5-dən. Eyni ilə sadə bərabərsizliklə yazası olsam, yəni hansı ədədlərin arasında yerləşənlərdir? Mənfi 6 ilə müsbət ədədlərin arasında yerləşən çoxluqdur. Çalışma 10-da yenə bərabərsizliyin deyir, verilmiş həlləri bərabərsizlik şəklində yazın deyir. Nömrə 10. O, mənfi 15-dən 2-yə qədər olanlar. Deməli, mənfi 15-dən 2-yə qədər olanlardır. X deməli, bu aralıqda yerləşir. Həm də bərabərdisi də var, çünki mənfi 15-dən 2-ni alır. İkincini sadə ilə yazaq, gəlin, sadə bərabərsizliklə. Deməli, 1-dən 20-yə qədər olan ədədlər əslində 0-dan 21-in arasındadır. Deməli, x böyükdür 0-dan, kiçikdir 21-dən. Üçüncünü, mənfi 18-dən müsbət 18-ə qədərdirsə, bərabərsizliklə yazaq. Kiçik bərabərdir 2, kiçik bərabərdir müsbət 18. O birini də sadə bərabərsizliklə yazsaq, deməli, mənfi 4-lə müsbət 4-ün arasında olan ədədlərdir, kiçikdir. 2 mənfi 4-dən böyükdür, 4-dən isə kiçikdir. Çalışma 11. Verilmiş bərabərsizliklərin bir neçə həllini yazın. Yəni, bu tamamilə sizə qalmış. Bir neçə dənə ədəd götürürsünüz. Həmin bərabərsizlikdə yerinə yazıb, doğru bərabərsizliyi alınarsa bunun həllidir. Alınmazsa həlli deyil. Məsəl üçün, birinciyə elə ədəd yazmaq lazımdır ki, modulun üstünə 5,2 gələndə 4,9-dan kiçik olsun. Belə bir həll mümkün deyil. Deməli, x daxildir boş çoxluğa. Çünki modulun ən kiçik qiyməti 0-dır. 0-ın üstünə 5,2 gələndə 4,9-dan kiçik ədəd ola bilməz. İkincisini yazsam, x-in yerinə elə ədəd yazmalıyam ki, bunun modulundan 3,2 çıxanda mənfi ədəd qalsın. Aydındır ki, bu 3,2-dən kiçik ədəd olmalıdır. Yəni, x bərabərdir, məsəl üçün, mənfi 1, x bərabərdir 2. Yenə də deyirəm, bu tamamilə sizə qalmış. İstənilən ədədi yazıb, yerinə yazıb yoxlayaraq, doğru olub olmadığını da aydınlaşdırıb, doğru cavabları götürmək mümkündür. Burada məsəl üçün yazıram, x bərabərdir 10. X bərabərdir, məsəl üçün, mənfi 7. 2 dənə qiymət yazdım. 4-cü də, yəni yerinə yazıb yoxlamaq olar. 4-cü də yazıram, deməli, 15,3-dən elə də çıxmalıyam ki, 7,8-dən kiçik ədəd qalsın. Məsəl üçün, 15. X bərabərdir 15, x bərabərdir mənfi 13. 5-ci tapşırıqda bir neçə dənə həll yazaq. Deməli, bu fərq 7,2-dən böyük olmalıdır. 7,2-dən böyük olmalıdır. Məsələn, x-ə yazıram 4. 4 yazanda aydın ki, 11 olur, 7,2-dən böyük olur. Bir dənə də mənfi ədəd yazsaq, məsəl üçün, mənfi 3. Mənfi 3 yazanda 15 çıxılsın, mənfi 3 eləyir 18. Yenə modulu müsbəti 7,2-dən böyükdür. 6-cında da bir neçə dənə həll yazaq. 1,1-dən kiçik olsun deyir. Məsəl üçün, x bərabərdir 2. 2 yazanda 2-dən 1,5 çıxanda 0,5, 1,1-dən kiçikdir. Bir dənə də yazmaq olar. Məsələn, x bərabərdir mənfi 2. Bu da oldu çalışma 11-ə aid bir neçə dənə həll. Çalışma 12-də deyir, bərabərsizlikləri ödəyən bir neçə ədəd yazın. Yazaq əvvəlcə, nömrə 12. Modul 2 çıx 3 böyük bərabərdir 0-dan. Bir dənə də modul 2 çıxılsın 3 böyük bərabərdir 0-dan. Hər ikisini ödəyən bir neçə dənə həll yazaq. Məsəl üçün, x bərabərdir tutaq ki, 4. 4 olanda burada 1 olur, yenə burada da 1 olur. Deməli, hər ikisini ödəyir. Sonra məsəl üçün yaza bilərəm, mənfi 7. Mənfi 7 yazsam, mənfi 7 çıxılsın 3. Mənfi 7-yi modul eləyir 7. 7-dən də 3 çıxanda qalır 4. Deməli, ödəyir. 7, mənfi 7, mənfi 3, mənfi 10 eləyir. Mənfi 10-un da modulu müsbət 10. Deməli, bunlar hər ikisini ödədi. İndi sonra deyir ki, birinci bərabərsizliyin həlli olan elə bir ədəd yazın ki, bu ədəd ikinci bərabərsizliyin həlli olmasın. İkinci bərabərsizliyə baxıram burada. Modul həmişə müsbət ədəddir və 0-da ən kiçik qiyməti 0-a bərabərdir. Deməli, ikinci bərabərsizliyin həlli bütün ədədlər çoxluğudur. Mən birinciyə elə həll tapa bilmərəm ki, bu ikincini ödəməsin. Çünki ikincini bütün bildiyimiz bütün ədədlər ikinci bərabərsizliyi ödəyir. Deməli, belə bir hal mümkün deyil.
mümkün deyil. Nömrə 13-də yenə 2 dənə bərabərsizlik verib, hər ikisini ödəyən deyil, bir neçə dənə həll yazın. Nömrə 13. İkisini də ödəyən bir neçə dənə həll yazaq. Məsəl üçün, x bərabərdir 3. X bərabərdir mənfi 1. Bunlar ikisi də bu bərabərsizliyi ödəyir. Yerinə qoyub yoxlamaq olar. İndi ikinci bərabərsizliyin həlli əslinə qalsa. Deməli, birincinin həlli x kiçik bərabərdir 4,5. Yəni, 4,5-dən kiçik olan bütün ədədlər birincini ödəyir. Amma ikincinin həlli mənfi 4,5-lə müsbət 4,5-in arasında yerləşən ədədlər çoxluğudur. Aydındır ki, bu çoxluğun içərisində elə bir ədəd tapmaq mümkün deyil ki, buranı ödəməsin. Yəni, bu verilmiş ikinci şərti də yenə də yazırıq ki, mümkün deyil. Nömrə 14. Üçbucağın perimetri deyil, 25 cm-dən böyük, 28 cm-dən kiçikdir. 14. Üçbucağın perimetrini bilirik ki, tapmaq üçün onun 3 tərəfini toplamaq lazımdır. Bunun bir tərəfi 9-dur, bir tərəfi 8-dir, üçüncü tərəfi bilmirəm. Əgər perimetr 25 ilə 28-in arasındadırsa, perimetrin yerinə mən 9 təcəl, 800 təcəl x yazıram. Çünki perimetrin düsturu belədir, 3 tərəfin cəmi. 2 kiçikdir 28-dən. Burada yenə yazıram 25 kiçikdir. 9-un üstünə 8 gələndə 17. Üstəgəl 2 kiçikdir 28-dən. Hər tərəfdən 17-ni atsam, 25-dən 17 çıxanda 8 kiçikdir 2 kiçikdir 11-dən. Deməli, üçbucağın üçüncü tərəfi 8 və 11-in arasında olan ədədlərdən ibarətdir. Çalışma 15. Düzbucaqlının eni uzunluğundan kiçikdir, deyir. Nömrə 15. En kiçikdir uzunluqdan. Burada enin ifadəsini də verib, x plus 3 kiçikdir 17-dən. Verilmiş en uzunluqdan kiçikdir sözünə görə enin də qiymətini yerinə yazdım, uzunluğun da qiymətini yerinə yazdım. İndi burada x-in ala biləcəyi qiymətlər çoxluğunu tapaq. X bərabərdir neçə ola bilər? Birdən başlayıram. 1... 2, 3 və s. Ən axırıncı elə də yazmalıyam ki, yəni 13 yazmalıyam. 13-ün üstünə 3 gələndə 16 eləyir, 17-dən kiçikdir. Deməli, ən axırıncı qiymətimiz 13-dür. Bu oldu, x-in ala biləcəyi qiymətlər. İndi bizə deyir ki, amma bərabərsi yazın və düzbucaqlının eninə uyğun mümkün qiymətləri yazın. Eninə uyğun qiymətləri, x-in bu qiymətləri yazmışamsa, deməli, x plus 3 n bərabərdir, neçə olmalıdır? X-ə 1 verəndə n-i 4, x-ə 2 verəndə n-i 5 və s. x-ə, deməli, 13 verəndə n-i 16, yəni 13-ün üstünə x-i 3 gələndə 16. N-in ala biləcəyi qiymətlər 4-dən 16-ya qədər olan ədədlər çoxluğudur. Çalışma 16. Düzbucaqlının n-i uzunluğundan böyük deyil. Əgər böyük deyil deyirsə, deməli, kiçikdir bərabərdir. Bizim 3 dənə variantımız var burada müqayisədə. Böyükdür, kiçikdir və yaxud da bərabərdir. İndi burada böyük deyildirsə, deməli, eni uzunluğundan böyük deyil. Yəni, bərabər də ola bilər. Kiçikdir uzunluqdan. Və perimetri 36 cm-dir. Perimetri 36 cm-dirsə, perimetr düsturunu yazsam, 2 vurulsun A üstə gəl B bərabərdir 36. Buradan A üstə gəl B də bərabərdir. 36-nı 2-yə böləndə 18. Yəni, eni ilə uzunluğunun cəmi 18 olmalıdır. Eni ilə uzunluğunun cəmi 18 olarsa, məsəl üçün, eninə 1 versəm, uzunluğu olmalıdır 17. Yəni, ikisinin cəmi 18 olmalıdır. Eninə 2 versəm, uzunluğu olmalıdır 16. Eninə 3 versəm, uzunluğu olmalıdır 15. Bu qayda ilə gedir və ən axırıncı qiyməti götürürəm. Eninə 8 versəm, uzunluğu olmalıdır 10. 9 verəndə də olur 9. Şimdi burada bərabərdə olduğuna görə 9-9 da ödəyir. İndi bizə deyir ki, düzbucaqlının eninin ala biləcəyi ən böyük natural ədədi tapın. Deməli, ən böyük natural ədəd olur 9. Düzbucaqlının bir tərəfi 9, digər tərəfi də 9, iki tərəfinin də cəmi 18. Deməli, bərabərsizliklər çalışmasının həlli bu qədər. Sağ olun, gələn dərslərdə görüşərik.